Milli Hidrometeorologiya Xidmətindən Doğru Xəbər Azərbaycan kanalına daxil olan məlumata əsasən, ölkə ərazisində qeyri-sabit və yağıntılı hava şəraiti mart ayının 25-i axşam saatlarına qədər davam edəcək. Nazirlikdən bir həftə ərzində ən çox qar düşən bölgələrin adları açıqlanıb. Bunlar Qax, Altıağac, Şahdağ, Şəki, Şamaxı, Daşkəsən, İsmayıllı, Göygöl, Quba Qusar və Yardımlıdır. Ən çox yağış isə Göytəpə, Xaltan, Tərtər, Astara, Kişçay, Ağdam, Şabran, Lerik, Oğuz, Qəbələ, Bərdə, Naftalan, İmişli, Yevlax, Zərdab, Qobustan, Şəmkir, Ağstafa, Gəncə, Salyan, Neftçala, Cəllabad, Gədəbəy, Ələt, Sədərək, Bakı və Abşeronda qeydə alınıb. Hazırda ölkə ərazisinin əksər hissələrində yağış və qar müşahidə olunur. Eləcə də qərb küləyi ara bir güclənir. Bakıda və Abşeron yarımadasının çox hissəsində isə hal-hazırda yağıntı yoxdur. Doğru Xəbər Azərbaycan kanalı olaraq istənilən hava şəraitində hər birinizə gözəl ovqat arzu edirik.